İşğal zamanı Qarabağda ziyan dəymiş Azərbaycanın mədəni irsinin bərpası üçün hər cür dəstəyi verəcəyik. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu öz Twitter səhifəsində Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimovla görüşünə dair paylaşdığı tweetdə belə qeyd edib. Xatırladaq ki, Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimovun rəhbərliyi etdiyi nümayəndə heyətinin Türkiyəyə səfəri davam edir. Səfər çərçivəsində bir sıra görüşlər keçiriləcək. Ümumiyyətlə bu səfər çərçivəsində digər vacib görüşlər də var. Həm Türksoyda Nizami Gəncəvinin yubileyinə həsr olunan tədbir var. Türksoyla əməkdaşlıq məsələləri müzakirə olunacaq. Türkiyənin prezidentlik administrasiyasının belə deyək, kommunikasiya əsasında cavabdeh olan şəxslərlə görüşlər var. Ha belə prezident kitabxanasına ziyarətlər və orada da Türkiyə prezidentinin baş müşaviri ilə görüş var. Eyni zamanda Türkiyə Millət Məclisində görüşlər nəzərdə tutulur. Bu Ankara görüşlərinə aiddir, amma eyni zamanda görüşlər İstanbulda da davam edəcək. Burada həm Türksoy ilə birgə, Maltepe Bələdiyyəsi ilə birgə Nizami Gəncəvi 880 illiyinə aid sərgi, eyni zamanda Mikayıl Abdullayevin 100 illiyinə həsr olunan tədbir keçiriləcək. Həmçinin İstanbulda kino industriyanın, kino biznesin ən vacib istiqamətlərini əhatə edən şirkətlərin rəhbərləri ilə tanınmış simalarla və eyni zamanda həm Ankara və İstanbulda yaşayan Azərbaycanın mədəniyyət xadimləri ilə, incəsənət xadimləri ilə nazirin görüşləri nəzərə tutulur. Qeyd edək ki, bu nazir təyin olunduqdan sonra Anar Kərimovun ilk xarici səfəridir.